Salam əziz tələbələr, mən Məmmədov. Camal bugün sizə rebus mövzusu haqqında olan misalları çəkəcəm. Deməli, ilk növbədə rebusun nə olduğuna baxaq. Rebus qeyri-aşkar operatorları bizə xatırladacaq. Qeyri-aşkar operatorların fiqurlar içərisində olan formasıdır. Deməli, tutaq ki, bizə bir üçbucaq veriləcək. Bu üçbucağın içərisində 7 yazılıb və növbəti üçbucaqda da 3 verilib. Onların da yanında bir dairə var. 7-ni 3'ə vurub içərisinə yazacaq 12. Yəni tərsini. 21'in tərsini. Sonra yazacaq 5 və 5. Dairədə isə 52. Yəni 5'i 5'ə vurduq. 25 tərsi oldu 52. Bir də 2 dənə 3 bucaq verəcək. Bunun içərisinə birinə 3, birinə 8 yazacaq. Dairəni çəkib sual qoyacaq içərisindəki bu dairəni tapın. Siz nə edəcəksiniz? 8-i 3'ə vuracaqsınız. 24 tərsi olan 42-ni buraya yazacaqsınız. Yəni, rebus belə deyək ki, 2 dənə eyni fiqurdan bir fərqli fiquru almaq üçün olan qeyri-aşkar operatordur. Yəni, qeyri-aşkar operatorları həll etdiyimiz kimi bunları da həll etməliyik. Gəlin indi misallara baxaq. Misallar üzərində rebusu öyrənək. Deməli, birinci bizə 2 dənə dairə verib, 1 və 2-ci. Burada 9 və 1-in hasilini saat əqrəb istiqamətində bir addım sağa yazıb. Baxın, buradadır. Daha sonra 4 ilə 5-i vurub bir-birinə 20, saat əqrəb istiqamətində bir addım hərəkət elətdirib. 3'ü 2'yə vurub 6, saat əqrəb istiqamətində bir addım hərəkət elətdirib. 7-ni 5'ə vurub 35, yenə saat əqrəb istiqamətində bir addım hərəkət elətdirib. İndi 5'i 3'ə vuracam 15, bir addım hərəkət eləsə saat əqrəb istiqamətində sağa yazılacaq. 2-ni 2'yə vurdum 4, 7-ni 8'ə vursam 56, 4-ü 9'a vursam 36. Baxıram. A variantında doğru cavabı görürəm və işarələyirəm. Keçək növbəti sualımıza baxaq. Növbəti sualımız belədir. 21 və 45'i toplayacağım. 2 kvadratdan bir dairəni almalıyıq. Çünki oxşar fiqurlardan, eyni fiqurlardan, daha doğrusu, fərqli fiqur almalıyıq. 21 ilə 45'i toplasam 66 eləyər. 6'ını da 6'ya vuracağım, 36. 19 ilə 9'u toplayacağım, 28. 2'ni 8'ə vursaq nə verər? 16. Daha sonra 12 ilə 7'ni toplayacağım, mənə verəcək 19. Biri 9'a vursam nə eləyər? 9. 23 ilə 20'ni toplayacağım, 43. 4'ü 3'ə vursaq nə edər? 12. Cavabımız oldu və bəndi. Keçək növbəti sualımıza baxaq. Növbəti sualımız deməli, bizə ipucunu harda verir? Bax, burada. Yazılıbdır nə? 135. 135 5'in kubuna yaxındır. 5'i kuba yüksətsəm, eləyər 125. Üzərinə 9 və 1'in cəmi olan 10'u gəlsəm 135'in üzərinə. Nə eləyəcək? Daha doğrusu 125'in üzərinə. Nə eləyəcək? 135 edəcək. İndi 3'ü kuba yüksətsəm 27. 4 ilə 5'in cəmi 9 eləyər. 9'u gələcəm 27'in üzərinə. 36. Belə deyək, 4'ün kubu 64, üzərinə 7 gəlir 71, 6 da gəlir 77. 2'nin kubu 8, üzərinə 9 gələcəm 17, üzərinə 0 gələcəm 17. Cavabımız nə olacaq? Cavabımız olacaq D-bəndi. Keçirik bu sualımıza baxmağa. Deməli, burada ilk növbədə nə edirik? 16 4'ün kvadratıdır. Bunu yazırıq. 100 10'un kvadratıdır. 121 11'in kvadratıdır. 81 9'un kvadratıdır. 144 12'nin. 64 də 8'in. Deməli, 4 və 8'in arasında nə yazılıb? 32. Yəni bir-birinə vurubdular, yazıb ora. Sonra 4 ilə 10'un arasında 40 yazılıb. 4 ilə 10'un hasilidir. 10 ilə 11'in arasında 110 yazılıb. 10 ilə 11'in hasili. İndi biz 9 ilə 11'in ortasında nə yazmalıyıq? Nəyə görməliyik? 99. Onların hasilini.
Daha sonra baxıram ki 3 ilə 7-nin ortasındakı dairəyə 10 yazılıb. O zaman 3 ilə 7-ni toplayıb. 4 ilə 7-nin ortasındakı dairəyə 11-in kvadratı yazılıb. Yəni neyniyib? 4 ilə 7-ni toplayıb. O zaman biz 4-ün kvadratı olan hissədə L ilə 3-ün arasında 4 yazılıbsa, L neçə olmalıdır? L 1 olmalıdır ki, 3 ilə 1-i toplayıb 4-ü kvadrata yüksəldiblər. Daha sonra elə 7 ilə 1-in arasında da 8-in kvadratı olan 64 yazılıb. Demək ki, L-imiz nəymiş? L-imiz 1 imiş. L 1-dir, K 99. 1-i 99-a vursaq nə eləyər? Cavab olacaq D bəndi 99. Gəlirik növbəti sualımıza baxırıq. Burada deməli kvadratın içərisində 3 var. Kvadrat 4 bucaqlıdır. Neynirik? 3-ü 4-ə vururuq 12. 5 bucağın içərisində 1 var. 5-i 1-ə vuracam 5. 10-u vuracam 6 bucaqlıya eləyəcək 60. İndi 12-ni 5-ə vursam nə eləyər? Elə 60. Çevrənin içərisində 7 yazılıb. O 0 bucaqlıdır. 7-ni 0-a vursam 0. 5-i 4-ə vuracam 20. 0-ı da 20-yə vuracam 0. Baxın. Çevrənin içərisində 3 yazıb. Yəni 0 bucaqlığının içərisində 3 yazıbsa 0 3-ə vuracağıq. Nə eləyəcək? Eləyəcək 0. İndi 4 bucağın içərisində 3 var. 4-ü 3-ə vuracam 12. 4-ü 1-ə vurdum 4. 12-ni 4-ə vursam nə eləyər? 48. Bu 48-i necə alıb bu figurdan? Deməli 8 bucaqlıdır. İçərisinə nə yazmalıyıq? 6 yazmalıyıq ki, 8 6-ya vursaq 48 eləsin. Cavabımız da oldu C bəndi. Keçirəm növbəti sualıma. Deməli, burada 16 və 31-i toplayıb yazıb 47. Daha sonra 9 ilə 8-dən nə alıb? 1 alıb. 14 ilə 74-ü toplasam 88. 7-dən də 2 çıxaram 5. Daha sonra 48 ilə 50-ni toplayacam. 98. 6-dan da 2 çıxacam. 4 alacam. Cavabımız nə oldu? 984. Keçirəm növbəti sualıma baxmağa. Deməli, burada ilk növbədə 1-i vurub 2-yə. Eləyib 2. 2-nin üzərinə 2 gəlib. Eləyib 4. 4-dən 1 çıxıb 3. 3-ü 2-yə vurdu yenidən 6. 6-nın üzərinə 2 gələcəm. 8. 8-dən 1 çıxıb 7. 7-ni 2-yə vurub 14. Üstünə 2 gəlib 16. 1 çıxıb 16-dan 15. 15-i 2-yə vuracam. El oldu 30. 30-un üzərinə 2 gəlib 32. 1 çıxıb 31. Sonra 2-yə vurub 62. Üzərinə 2 gəlsəm 64. İndi 1 çıxmalıyam. M də olacaq nə? 63. Biz K-nı tapdıq 8. L-i tapdıq 30. M-i tapdıq 63. M-ə yazıram 63. L-ə yazıram 30. K-ya da yazıram 8. Toplayacam eləyəcək 101. Varmı cavabda baxaq? D bəndi. Keçək növbəti sualıma. Növbəti sualıma baxıram. Burada deməli 8, 9, 1, 7 eyni figurlardır. 5 isə fərqli figurun içərisindədir. 3 bucağın içərisindəki kvadratın içərisində. Bunu tapmalıyıq. İndi mənim ilk ağlıma gəlir ki 8, 9, 7, 1-dən 5 alınıb. Necə alınır? Bunları toplayaq ilk növbədə. 8 ilə 9, 17. 7 üstünə 14. 1 də üstünə gələcəm. Eləyəcək neçə? 15. Bu rəqəmləri topladıq. Elədi 25. 8 ilə 9, 17, 7 üstə 24, 1 də üstə 25. 25 nədir? 5-in kvadratı. Daha sonra 2 ilə 1-i toplayıram 3, üstünə 4 gəlsəm 7, 2 də gəlirəm 9. 9 nədir? 3-ün kvadratı. 4 ilə 9-u toplayacam 13, 3 üstünə 16, 0 da üstə elə yenə 16 eləyir. 16 nəyin kvadratıdır? 16 da elə 4-ün kvadratıdır. Sualın yerində olmalıdır nə? Sualın yerində olmalıdır 4. Cavabımız oldu. Yebəndi. Keçirəm növbəti sualıma baxmağa. Növbəti sualım belədir. Deyir ki,
aşağıdakı şəkildə hər dairənin içindəki ədəd ona qonşu olan iki düzbucaqlının içində yazılmalı olan natural ədədlərin hasilinə bərabərdir. X-in ala biləcəyi qiymətlərin cəmini tapın. Deməli, biz 5-i necə ala bilərik? 5-i 5 vur 1 kimi ala bilərik. Başqa cür almaq mümkündürmü? Xeyr. 1 vur 5 olar. O da ki, elə eyni rəqəmlərdir. 15-i necə ala bilərik? 3 vur 5, 5 vur 3, 15 vur 1, 1 vur 15. 1 vurulsun 15. İndi nə etməliyəm? Burada ən az ehtimal 5 vur 1 və 1 vur 5 olaraq 5-in vurulanlar, yəni 5-in rəqəmləridir. İndi gəlib bura bir dəfə kvadratın içərisinə yazıram 5, buraya yazıram 1. Bu kvadrat 5-dirsə, bu birisi kvadrat 3 olmalıdır. Çünki 15-i almaq üçün 5-i 3-ə vuracam. İndi biz dairəni tapmaq üçün 3 ilə 1-in hasilini tapmalıyıq. Buraya yazacağım 3. Daha sonra nə edirəm? X1-ə yazıram 3. X2-ni tapmaq üçün bunları silirəm. Görək X2 necədir? Biz bir də bu 5-i 1 vur 5 kimi yaza bilərik. 1-i buraya yazıram, 5-i buraya yazıram. İndi 1-i nəyə vursam 15 eləyər? Bilirəm ki 15-ə. Yazdıq 15 vur 1 elədi 15. Bəs yaxşı X-i necə ala bilərik? 15-i 5-ə vurmaqla. 15 də 5-ə vuranda X2-ni alacağıq. Deməli 15 5-ə vurdum 75. X2-miz nə eləyir? 75. İndi bizdən nəyi soruşur? X-in ala biləcəyi qiymətlərin cəmini. 75 ilə 3-ü toplayacam, nə eləyəcək? 78. Keçək növbəti sualımıza baxaq. Deməli, növbəti sualımız bu olsun. Bunu sizə ev tapşırığı verim. Bu sualın cavabını kommentlərdə bildirərsiniz. Keçək növbəti sualıma baxaq. Deməli, baxırıq belə bir suala. Burada ilk növbədə 2 dənə dairənin içərisində 5 və 4 verilir. 5-i 4-ə vuracam, 20 yazdım bura. Sonra kvadrat verilib, kvadratın içərisində 4 var. 4-ü kvadrata yüksəltsək nə eləyər? 16. İndi 20 ilə 16-nın cəmi bizə 36 verir. 36 nədir? Elə 6-nın kvadratı. Daha sonra baxıram. 12-nin kvadratı mənə verəcək 144. 9-un kvadratı eləyəcək 81. 144-dən 81-i çıxıram, qaldı 63. Bu 63 hansı rəqəmlərdir? Elə 9 ilə 7-nin hasili. Demək ki, nə etmək lazımdır? Aşağıdakıları vururuq. Ortadakını kvadrata yüksəldib, onunla toplasaq yuxarıdakının kvadratı bərabər olur. 12-ni 3-ə vurdum, 36. 8-in kvadratı 64. 36 ilə 64-ün cəmi bizə 100 verir. 100 nədir? Onun kvadratı. İndi 11-in kvadratı eləyəcək 121. X-i tapmaq üçün 18 və 4-ün hasilini 121-dən çıxmalıyam. 18-i də 4-ə vursam 72 eləyər. 121-dən çıxacam indi 72-ni. Mənə nəyi verəcək? Mənə 49-u verəcək. 49 nədir? 7-nin kvadratı. Cavabımız oldu nə? Y bəndi 7. Keçək növbəti sualıma baxaq. Növbəti sualım budur. Deməli, 9, 3, 10 və 9. 9-un kvadratı mənə 81 verər. 81-in üzərinə 3-ün kvadratı olan 9-u gələcək. Bu da eləyəcək neçə? 90. Onu da 9-a vuranda elədi 90. 13-ü 4-ə vuracam, eləyəcək 52. 6-nın kvadratı 36, 4-ün kvadratı 16. Soldakı və sağdakının kvadratlarını toplayırıq. Yuxarı və aşağıdakıların hasilinə bərabər olur. Yəni, eyni fiqurlardan söhbət gedir. Bax, 6 ilə 4 eyni fiqurun içərisindədir. 6-nın kvadratı 36, 4-ün kvadratı 16. Bunları toplayacam, nə verəcək?
52. Elə 13 və 4-ün hasili də mənə 52-ni verirdi. İndi 8-in kvadratı 64. 6-nın kvadratı 36. 64 ilə 36-nı toplasam eləyəcək 100. 25-i nəyə vursam 100 eləyər? 25-i də 4-ə vursam 100 eləyər. Sualın yerində 4 olmalıydı. Cavab oldu B. Yetmişinci suala baxın. Bu sualı da sizə ev tapşırığı kimi verirəm. Həll edib kommentlərdə göstərərsiniz. Bunun birini də mən həll etmişdim. Deməli, keçirəm 71-ci suala. Bu sual çox asan sualdır. Necə asandır? Sizə ilk baxışda biraz qarışıq görsənə bilər. Amma 11-ci sinifə kimi keçdiyiniz sualların içərisində belə tip misallar həll eləmişsiniz. Sadəcə indi fiqurların içərisindədir. Siz yadınıza gəlir, A-nın yerinə rəqəmlər yazırdınız tənliklərdə, B-nin yerinə rəqəmlər yazırdınız, misalı həll edirdiniz. İndi də biz bilirik ki, rombun içərisindəki A, bu fiqurun içərisindəki B, çevrənin içərisindəki isə C-dir. Gəlirəm baxaq. 4-ü yazacağam A-nın yerinə. 4 vuraq 4, 16. Sonra üstə gələcəm, 2 vuraq C-ni. C çevrənin içərisindəki idi, 3. 3-ü vuracam 2-yə 6. Sonra üstünə gələcəm B-ni. B nə idi? Bu fiqurun içərisində. Fiqurun içərisindəki də 6-dır. Daha sonra bunları toplayıram. 12 üzərinə 16 elədi 28. 28-i də 2-yə böləndə elədi 14. Gördünüz, aldıq 14. Demək ki, nə etmək lazımdır? İndi bax, rombun içərisindəki 2-ni A-nın yerinə yazacağam, cavabı tapmaq üçün. B-nin yerinə 8 yazacağam. Yazdım. C-nin də yerinə 9 yazacağam. 9 vuraq 2, 18. 4 vuraq 2, 8. 18 ilə 8, 26. 8 də üstünə 34. 34 də yarıya bölsək, yəni 2-yə bölsək, eləyəcək 17. Yazdıq 17. Cavabımız oldu C bəndi. Keçək günün son sualını həll eləyək. Daha sonra isə sizin cavablarınıza kommentlərdə baxacağım. Gəlirəm, növbəti sualım 79-dur. Burada mənə veribdir ki, deməli 4, 6, 8, 10. Bu ilk növbədə nədir? İlk növbədə bu bizə verilən bir nümunədir. Nümunəyə uyğun misalı həll etməliyik. Deməli, onun yerinə x yazıb. Ondan əvvəlki nə idi? 8. O zaman x-dən 2 çıxsam, nə verəcək? Mənə ondan əvvəlki qiyməti, yəni, bax, x-dən əvvəlki qiyməti tapmaq üçün x-dən 2 çıxmalıyım. İndi, x minus 2-dən əvvəlki qiyməti tapmaq üçün nə etməliyəm? X-dən 4 çıxmalıyam. Yəni, x minus 2-dən də 2 çıxmalıyam. İndi, x minus 4-dən də 2 çıxanda, bax, ən əvvəldəki şarın içərisinə almış olacağım. X minus 4-dən də 2 çıxanda x minus 6 edir. Daha sonra 4 ilə 6-nın cəmi 10 edir. Biz nə etməliyik? X minus 6 ilə x minus 4-ü toplamalıyıq. Eləyəcək 2x minus 10. Sonra x minus 4 ilə də x minus 2-ni toplayanda bu şarın içindəki verməlidir. Çünki 6 ilə 8-i toplayıb 14 yazım. İndi x minus 4 ilə x minus 2-ni toplayanda nə eləyəcək? 2x deməli yazırıq. Nə eləyir? 2x minus 6. Sonra biz görürük ki, burada 24-ü almaq üçün 10 ilə 14-ü toplayıb. O zaman 2x minus 10, bir də 2x minus 6-nı toplayacağım. Bax, bunları toplayacağım. Bərabər edəcəm 3x minus 4-ə. Yazıram. Deməli, 2x çıxılsın 10. Üstə gəlsin 2x çıxılsın 6. Bərabərdir nəyə? Bərabərdir 3x minus 4. 2x'lər toplandı oldu 4x. Mənfi 10 ilə mənfi 6 mənfi 16 eləyir.
4x'i də bərabər eləyəcəm indi 3x. Mənfi 16-nı o tərəfə keçirsəm müsbət 16. Müsbət 16-dan da 4 çıxanda nə eləyər? Müsbət 12. 4x bərabərdir 3x plus 12-yə. 3x'i də keçirdirəm x-in yanına. Olacaq. X bərabərdir nəyə? X bərabərdir 12-yə. Cavabımız nə oldu? Cavabımız oldu A bəndi. Bugünlük bu qədər. Sağ olun, salamat qalın.